Salam əziz tamaşaçılar. Son günlər ən çox müzakirə olunan məsələlərdən biri qohum evliliklərdir. Qohum evlilikləri ilə bağlı qəbul olunmuş qanunvericiliklə bağlı heç nə deməyəcəyəm. Lakin bir dənə onu bildirəcəyəm ki, qohum evliliklərini qadağan etmək təşəbbüsünü irəli sürən insanlar sırf o ehtimalı əsas gətirirlər ki, qohum evliliklərindən doğulan uşaqlar xəstə olurlar, irs xəstəliklərə çox məruz qalırlar və s. və ilaxır. Lakin gəlin statistikaya baxaq. Məsələn, Azərbaycanda 2017-ci il üzrə hər 100 min doğulan uşaq arasında Down sindromlu uşaqların sayı 26 nəfər idi. Eyni ildə eyni göstərici Belarusda 55 idi, Azərbaycandan 2 dəfə kimi artıq. Almaniyada bu rəqəm 40 idi, Daniyada 45. Mən bu siyahını uzada da bilərəm, lakin vaxtınızı çox almaq istəmirəm. Bilirsiniz ki, Belarusda, Daniyada, Almaniyada qohum evlilikləri yoxdur, müşahidə olunmur. Orada hər 100 min doğulan uşağa Down sindromlu uşaqların sayı Azərbaycana baxanda daha çoxdur, 2 dəfəyə yaxın daha çoxdur. Və əgər biz statistik rəqəmləri götürsək, görərik ki, qohum evlilikləri hər 100 min doğulan uşağın payına düşən irsi xəstəliklərin, digər ciddi xəstəliklərin sayına hər hansısa bir təsiri yoxdur. Azərbaycanda məsələ niyə qabardılır? Ona görə ki, əgər qohumlar ailə quranda, övladlarında irsi xəstəlik, hər hansısa bir ciddi xəstəlik müşahidə olunanda insanların dilinə düşür, deyirlər ki, filan kəs ailə qurmasaydı övladları sağlam olardı. Lakin qohum olmayıb da evlənib, övladları şikəs, xəstə, irsi xəstəliyə məruz qalanları heç kim müzakirə eləmir. Kifayət qədər tanınmış insanlar var ki, nəinki qohumundan, heç yaxın ətrafından da insanla ailə qurmayıb, təmiz yad adamla ailə qurub, amma övladlarında hər hansısa bir ciddi xəstəliklər müşahidə olunur. Ona görə də əgər qanunvericilər sırf tibbi əsaslardan çıxış edib deyirlərsə ki, qohum evlilikləri bu səbəblərdən olmaz, onlar qeyri-düzgün mövqeydədirlər. Bu qanunun qəbul olunmasını kim tətikləyib, nəyə görə tətikləyib, nəyə görə bu qanun qəbul olunub, onu mən bilmirəm. Real olaraq səbəb nə olub, onu mən bilmirəm. Sadəcə olaraq sizə Avropa qurumlarının təqdim etdiyi rəqəmləri nəzərinizə çatdırıram. Yönləndiricinin də bu videonun altında yerləşdirəcəyəm, tanış ola bilərsiniz. Sağ olun, var olun, hamınız sağlam olun.